Ölkəmizdə təhsil keyfiyyəti gündəmə gələndə bir çox faktorlar qeyd olunur və müzakirə olunur. Məsələn, dərsliklərin keyfiyyəti, məktəbə qəbul qaydaları, şagirdlərin nailiyyətləri, 9-cu və 11-ci siniflərin yekun attestasiya imtahanları, rus dilində təhsilin vacib olub olmaması və çox digər faktorlar. Amma bir faktor bir növ hər dəfə kölgədə qalır və bu da müəllim keyfiyyəti faktorudur. Müəllim keyfiyyəti anlayışı ümumiyyətlə qlobal səviyyədə istifadə olunan çox təzə başladı istifadə olunmağa. Bundan əvvəl daha çox təhsil keyfiyyəti və tədrisin keyfiyyətindən danışılırdı. Müəllim keyfiyyəti ilk dəfə rəsmi olaraq 2019-cu ilin PISA, yəni beynəlxalq şagirdlərin nailiyyətləri tədqiqatlarında müzakirəsində hesabat xarakterli məqaləsində istifadə elədi McKinsey şirkəti və orada dedi ki, təhsil sisteminin keyfiyyəti müəllim keyfiyyətindən yüksək ola bilməz. Müəllim keyfiyyəti məhz 2009-cu ildən bəri başlandı müzakirə olunmağa və sırf həmən o beynəlxalq şagirdlərin qiymətləndirməsi proqramında yüksək nəticə göstərən ölkələrdə məhz müəllim keyfiyyəti məsələsinə baxmağa başladılar və müəllimin keyfiyyətinin yüksəldilməsi üçün müxtəlif tədbirlər planlaşdırmağa və həyata keçirməyə başladılar. Gördüyümüz kimi müəllim keyfiyyəti və təhsil keyfiyyətində birbaşa proporsiya var. Demək ki, bizim ölkəmizdə də biz bu anlayışı istifadə etməliyik, gündəmə gətirməliyik və təbii ki, onun yüksəldilməsi üçün hər hansı bir tədbirlər görməliyik. Müəllimin keyfiyyəti necə ifadə edilir? Adi bir cəmiyyətin üzvü gözü ilə baxsaq, hər hansı bir ailədə uşaq var və o uşağın məktəbə getmək vaxtı gəlir və valideynlər təbii ki, məktəbin axtarışında başlayırlar və məktəbin axtarışında qərar verilməsi üçün iki vacib meyar var. Məktəbin yerləşməsi, evə yaxın olsun, mənə rahat olsun. Mən sadəcə uşağımı aparım, 10 dəqiqədən sonra qaytarım evə. İkinci meyar müəllim. Kimsə yaxşı müəllim axtarır, daha ambisiyalı deyək valideynlər və o yaxşı müəllimin dalınca baxmayaraq harda işləyir, məktəb harda yerləşir, getməyə hazırdır. Soruşanda ki, siz yaxşı müəllim dediyində nəyi nəzərdə tutursunuz? Adi, mütəxəssis olmayan bir cəmiyyət üzvü, valideyn, ana və ya ata deyəcəklər ki, biz bilikli və təcrübəli müəllim axtarırıq. Bu artıq müəllimin peşəkar kimi keyfiyyətlərindən söhbət açmış oluruq. Çünki digər sahələrdə də elədir. Həkimi də axtaranda biz istəyirik bilikli və təcrübəli həkim olsun. Mühəndis axtaranda da bilikli və təcrübəli. Web dizayner axtaranda da təcrübəli və bilikli web dizayner istəyirik. İndi bu nə deməkdir? Deməli, hər bir sahədə çalışan bir insan peşəkar sayılması üçün hansısa kriteriyalara və normalara cavab verməlidir, qarşılamalıdır onları. O normaları və kriteriyaları ifadə edən bir məfhum peşəkarlıq standartlarıdır. Hər hansı bir sahənin peşəkar sahə adlandırılması üçün bir neçə vacib meyarları olmalıdır. Birinci meyar odur ki, o peşə sahibləri minimum 3-5 il ərzində çox ciddi nəzəri akademik hazırlıqdan keçməlidirlər. İkinci meyar odur ki, bu akademik nəzəri hazırlıqdan sonra çox ciddi və dərin təcrübədən keçməlidirlər və arzu olunan da odur ki, təcrübəni artıq sahənin mütəxəssisin rəhbərliyi altında getsin. Üçüncü, qanun tərəfindən təsdiq olunmuş, tanınmış kvalifikasiyaları əldə etmək lazımdır. Dördüncü, dövlətdən müstəqil olaraq peşəkar assosiasiyalar, qurumlar yaradılır və həmin qurumlar, həmin assosiasiyalar
peşə sahəsi üçün standartları və normaları müəyyən edir və daim işləyir, təklif eləyir, onların təşviqi ilə məşğul olur. Növbəti meyar odur ki, hər bir peşə sahibinin peşə sahəsində etik davranış kodu olmalıdır və hər biri tərəfindən tanınmalıdır və ona uyğun peşəkar davranığı göstərməlidir. Növbəti meyar peşəkarlıq rəyi və peşəkarlıq həm yaşıdlar dəyərləndirməsi deyilən bir şey olmalıdır. Hər bir peşə sahibi öz peşə həmyaşıdlarının rəyləri ilə mütləq hesablaşmalıdır, onu nəzərə almalıdır, özü rəyi ifadə etməyə hazır olmalıdır və mütləq kritik və konstruktiv olmağı burada önəmli tutmalıdır. Bütün bunlar təbii ki, dediyim kimi bütün peşə sahələrinə aiddir və müəllimlərin də peşələrinə aiddir. Amma başqa peşələrə, məsələn, müəllim, həkimlik və hüquqşünas peşə sahiblərinə nisbətən müəllimlik üçün peşəkar standartları, peşəkarlıq anlayışı daha gec işlənməyə başladı. İlk dəfə 1946-cı ildə Amerika Birləşmiş Ştatlarında müəllimlərin peşəkar standartları əmələ gəlmişdi və onların məqsədi məhz hər hansı bir tədris fəaliyyəti peşəkarlıq fəaliyyətinə yüksəltmək məqsədi ilə yaradılmışdı. Yəni, əgər müəllimlik peşəkarlıq sahəsidirsə, deməli o peşəkarlığı təsvir edən standartlar, normalar və ölçülə biləcək indikatorlar olmalıdır. Və dediyim kimi ilk dəfə 1946-cı ildə ilk müəllim peşəkar standartları meydana gəldi və artıq 75 ildir ki, dünyanın qabaqcıl və qabaqcıl olmayan təhsil sistemlərə malik ölkələr müəllim peşəkar standartları işləməyə və tətbiq etməyə çalışırlar. Çünki müəllim peşəkar standartların iki vacib funksiyasını anlayırlar. Peşəkarlıq nədir? Təsvir edən funksiyası və peşəkar olmaq üçün nə etmək lazımdır? Deməli, peşəkarlığı təmin edən funksiyanı yerinə yetirir müəllimin peşəkar standartları. Hal-hazırda, məsələn, götürək qeyd etdiyim beynəlxalq şagird nailiyyətləri öyrənməsi proqramı. Ən yüksək nailiyyət göstərən ölkələrdən biri Çindir və ona aid coğrafi ərazilər Makao, Hong Kong, ondan sonra ikinci yerdə Sinqapurdur. Cənubi Koreyadır, Yaponiyadır, ondan sonra Estoniya gəlir, ondan sonra Finlandiya, Norveç və bütün bu ölkələrdə müəllimlərin peşəkarlığını təsvir və təmin edən standartlar sistemi mövcuddur. Fərqli səviyyədə və fərqli adlarla tətbiq olunur, amma bu peşəkarlıq nədir və peşəkarlıq sahəsi üzrə effektivliyi və keyfiyyəti necə təmin edilməsi yolunu göstərən bir sistemdir. Sinqapurda buna təhsil peşəkarlığın idarə edilməsi sistemi deyilir və ən vacib keyfiyyətlər hansıdır? Müəllim necə olmalıdır? Müəllim öz ixtisas üzrə fənn biliyə, dərin və mükəmməl biliklərə malik olmalıdır. Müəllim yaradıcı olmalıdır. Müəllim təşəbbüskar və məsuliyyətli olmalıdır. Bu Sinqapurun müəllimin keyfiyyətinə baxışıdır. Böyük Britaniyada müəllimlərin peşəkar standartları təhsil qanununun bir hissəsidir. Avstraliyada müəllimlərin peşəkar standartları qanun tərəfindən təsdiq olunmur, yerli idarə etmə orqanları tərəfindən təsdiq olunur və ən müasir versiya 2013-cü ildə yaradılmış bir versiya müəllimlik sahəsini böyük 7 sahəyə bölür. Orada həm metodikadır, həm planlaşdırmadır, həm fənn üzrə bilikdir, həm şagirdlərin şəxsiyyət kimi formalaşması üzrə biliklərdir, həm şəxsi peşəkar inkişafdır, həm məktəb təkmilləşməsi kimi sahələr var və hər bir sahə 37 keyfiyyəti və kəmiyyəti indikatorlara bölünüb və təsvir edilir. Burada biz artıq keçirik
müəllim peşəkar standartların ikinci funksiyasına, keyfiyyətin təmin edilməsi funksiyası. Çünki əgər Avstraliyada tətbiq olunan müəllim peşəkarlıq standartları 7 əhatə etdiyi böyük sahə peşəkarlığı təsvir edirsə, yəni müəllim peşəkar sayılmaq üçün nəyi etməlidir? Yenə deyirəm, götürək bir sahəni, planlaşdırma. Bizim ölkəmizdə müəllimin fəaliyyətində planlaşdırma 2 mərhələdən, böyük belə ümumiləşdirmə aparsam 2 mərhələdən. Yəni böyük illik planlaşdırma aparılır. Buna biz deyirik təqvim tematik plan və dərs planlaşdırması. Bu qədər. Bunun effektivliyi təsvir edən bizim üçün, bizim ölkədə, bizim təhsil işçiləri üçün bu işin effektivliyi təsvir edən bir konkret əsas yoxdur. Biz sadəcə bilirik ki, bu 2 sənəd müəllimin portfolyosunda olmalıdır. İllik plan və dərs planı. Və bundan artıq gedə bilmirik. Bu nə qədər effektivdir, bu nə qədər bütün şagirdlərin maraqlarını qarşılayırmı, bütün təlim nəticələri üçün səmərəlidirmi və s. Bu suallara biz cavab vermirik. Çünki heç kəs bunu bizdən əslində tələb etmir. Avstraliyanın müəllimlərin peşəkarlıq standartlarında planlaşdırma 37 dediyim kimi indikatora bölünüb və orada ən vacib indikatorlardan biri odur ki, bütün şagirdlərin maraqlarını, inkişaf ehtiyaclarını və öyrənmə qabiliyyətləri qarşılamalıdır müəllim. Planlaşdırma elə aparmalıdır ki, elə bir mühit yaradılmalıdır ki, bütün sadaladığım o 3 aspekt üzrə müəllim effektiv ola bilər və uşaqların göstərdiyi nəticələri bu planlaşdırmada əks olunsun. Əvvəlcədən nəticə yönümlü planlaşdırma olsun. Müəllimlərin peşəkarlıq standartlarının müəllim keyfiyyətinin təmin etməsi funksiyasını necə yerinə yetirir? İlk öncə hər bir müəllim peşəkar kimi standartlar obyektiv, şəffaf, ölçülə biləcək ifadələrdə və keyfiyyəti və kəmiyyəti göstəricilərlə göstərir ki, peşəkar olmaq üçün fəaliyyəti necə qurmalıdır. Bu individual səviyyədə belədir. Təşkilat səviyyəsində, məktəblərin təkmilləşməsində rolu nədədir? Müəllimlərin peşəkarlıq standartları, müəllimlərin təkmilləşdirmə tədbirlərin görülməsi, planlaşdırması üçün istifadə olunur və müəllimlərin məktəb daxili qiymətləndirilməsi üçün istifadə olunur. Çünki müəllimlərin qiymətləndirməsi də sırf müəllimin təkmilləşdirməsi üçün bir istifadə olunan bir mexanizmlərindən biridir. Sadəcə hesabatlılıq mexanizmi deyil. Beləliklə biz burada bir zəncirvari məntiq görə bilirik. Müəllimlərin peşəkarlıq standartları olmalıdır ki, müəllimin keyfiyyəti təkmilləşsin. Müəllimin keyfiyyəti təkmilləşməlidir ki, məktəb təkmilləşsin. Məktəb təkmilləşməlidir ki, şagirdlərin nailiyyətləri yüksəlsin və şagirdlərin yüksək nailiyyətləri təbii ki, təhsil sisteminin keyfiyyətinin vacib göstəriciləri olacaq. Bununla biz başa düşdük ki, mənə elə gəlir ki, mən çalışdım hər halda elə təqdim edeyim ki, müəllimlərin peşəkarlıq standartları hər bir ölkə üçün sistemli təməl daşlarından biridir və hər inkişaf və məktəbləri təkmilləşdirmək istəyən ölkə mütləq bu instrumenti yaradıb tətbiq etməlidir. Əkinçinin yeni videolar haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.